Axşamınız xeyir, hörmətli Sport Info TV izləyiciləri. Az əvvəl Azərbaycan millisi Dünya Çempionatı seçmə mərhələsi çərçivəsində növbəti oyununu arxada qoydu. Yığma komandamız səfərdə Fransaya məğlub oldu 0-3. Gözlənilən məğlubiyyət idi, qanuna uyğun məğlubiyyət idi. Rəqibin adı, çəkisi, gücü hər birimizə məlumdur. Sadəcə bizim üçün maraqlı idi ki, futbolcularımız meydanda ən azı mübarizə aparacaqmı? Rəqibə mane olmağı bacaracaqmı hansısa dəqiqələrdə, hansısa periodda? Təbii ki, məğlubiyyət varsa, xoş sözlər demək bir qədər çətindir. Amma son illərin milli komandasına baxası olsaq, düşünürəm ki, yığma komandamız ağır, çətin, qorxulu görünən səfərdə məncə gözlədiyimiz qədər mübarizə apara bildi. Bəlkə də gözlədiyimizdən yaxşı futbolçular döyüşdü. İlk 45 dəqiqədə demək olar ki, Fransa millisinə o qədər də çox gol imkanları vermədik. Təbii ki, biz belə rəqib önündə yalnız müdafiə oluna bilərik. Özümüz oynaya bilmiriksə, rəqibin oynamasına mane olmalıyıq. Maksimum futbolçular bacara bildiyi qədər bu missiyanı, bu tapşırığı yerinə yetirdilər. Düşünürəm, Ayxan Hoca doğru taktika seçmişdi. Zaten başqa yolumuz da yox idi. Biz hücumda vaxt keçirə bilmərik belə rəqibli oyunda. Amma müdafiə planında da 90 dəqiqə eyni tempdə davam etmək çətindir. Belə rəqibli oyunda səhvsiz oynamaq mümkünsüzdür. Rəqibin heyətində Kylian Mbappé kimi dünya ulduzu varsa, hansısa məqamda, hansısa formada bir boşluq tapacaq və təəssüf ki, 45-ci dəqiqənin son saniyələrində 3 qolu buraxdıq. Bəlkə də fasiləyə 0-0 getsək daha yaxşı olardı ikinci yarına başlamaq. Amma heç də fasilə ərəfəsində buraxılan qol komandamızın nizam-intizamını pozmadı. İkinci yarıya da intizamlı müdafiə olunmaqla başlamağı bacardıq. 70-ci dəqiqəyə qədər 0-1 hesabı davam etdi. Təəssüf ki, ardıcıl gələn 2 qolla 70 və 84-cü dəqiqədə gələn qollara 0-3 hesabı ilə məğlub olduq. Xüsusilə Bəhlul Mustafazadənin oyunu qeyd etməliyəm. Şahrüddin Məhəmmədəliyevin oyunu qeyd etməliyəm. Abdullah Xeybullayevin oyunu qeyd etməliyəm. Orta xəttdə çox yaxşı futbol oynadı. Yəni, siyahını uzada bilərik. Bir çox futbolçularımız layiqli mübarizə apardı. Əlindən gələnin artığını belə meydanda qoymağı bacardı. Yalnız Mahir Əmrəlinin ansambuldan geri qaldığını deməliyik. Bir də Qismət Aliyevin cinahında boşluqlar çox idi. Görünən o iki futbolçu çatdırmır. Əbəs Yelkər iki futbolçu əvəzləndi. Təəssüf ki, Mahir Əmrəlinin uzun müddət yaşın meydanlardan kənarda qalması öz təsirini açıq-aydın göstərirdi. Və ikinci yarıda onun cinaha çəkilməsindən sonra sağ cinahda boşluqlar daha da çoxalmağa başladı. Əbəs deyil ki, Ayxan Abbasov təcili ikili əvəz etməyə getdi. Amma təəssüf ki, əvəz etmələri həyata keçirmədən artıq ikinci qolu qapımızda gördük. Düşünürəm ki, müsbət çalarlar var idi. Futbolçuların nə etmək istədiyini görürdük. Yəni, bəlli bir mexanizm, bəlli bir sistem milli komandamızda vardı. Yəni, rəqibin adını, nəhəngiliyini, çəkisini unutmamalıyıq. Düşünürəm ki, komandamız oyun intizamını belə qoruya bilsə, qarşıdakı oyunlarda dişimizə görə rəqiblərlə və nisbətən Fransadan zəif rəqiblərlə oyunlarda müsbət nəticələr əldə edə bilərik. Bu oyunda hardasa göstərdi ki, Ayxan Abbasov seçimi doğrudur. Milli komandamız onunla gedəcəyi yolda nələrəsə nail ola bilər. Ən azından biz bugün meydanda milli ruhu gördük. Düzgün müdafiə olunma, düzgün bir mexanizm gördük meydanda. Düşünürəm ki, AFFA rəhbərliyinin son illərdə verdiyi ən doğru qərarlardan biridir və bugünkü məğlubiyyətə rəğmən mən fikirləşirəm ki, yola biz Ayxan Abbasovla nəinki bu seçmə mərhələdə, hətta növbəti Millətlər Liqasında davam etməliyik. Düşünürəm ki, milli komandanın son illərdəki ən yaxşı nəticələri onun rəhbərliyi altında gələ bilər. Qısaca isti-isti Parisdən deyə biləcəyim fikirlər budur. Ola bilər hansısa məqamlar mənim gözümdən qaçsın. Siz şərh bölümündə öz fikirlərinizi bildirə bilərsiniz. Xanoğlan İmanov xüsusi olaraq Parisdən Sport Info TV üçün.